Boyun yırtığı veya boyunda fəqərarası disk yırtığı, boyunda olan fəqərar arasında yerleşen qırdaq mənşəli disklərin yırtılması nəticəsində əmələ gələn xəstəlikdir. Boyun yırtığının əmələ gəlmə səbəbləri genetik faktorlar, bəzi zərərli vərdişlər, peşə vərdişləri və məişət və idman travmalarıdır. Boyun yırtığının əsas əlamətləri boyun ağrısı, boyundan qola və barmaqlara doğru yayılan ağrılar, qol və əldə olan uyuşma və keymə və qol və barmaq əzələlərində olan qüvvəsizlikdir. Boyun yırtığı olan xəstələrin şikayətlərinə və bizim müayinəmizə əsasən, xəstələrə uyğun doğru müalicə üsulu seçilərək xəstələr tam müalicə olunur. Boyun yırtığı zamanında və düzgün müalicə olunmasa, əldə və qolda iflizlərə səbəb olur.